Reala baxsınız. Xəbər verdiyimiz kimi dekabrın 10-unda paytaxt Bakıda daha dəqiq Azadlıq meydanında hərbi parad keçiriləcək. Bu hərbi parad 44 günlük müharibədən sonra Azərbaycanın qələbəsinə həsr olunur. Qeyd edim ki, bu hərbi paradda 3000-ə yaxın hərbiçi iştirak edəcək. 150-yə yaxın hərbi texnika Azərbaycan ordusunun arsenalında olan bundan başqa yeni texnikalar, hərbi texnikalar nümayiş etdiriləcək. O cümlədən bu müharibə ərzində rəşadətli Azərbaycan ordusunun düşmənə endirdiyi zərbələr nəticəsində bizə qalan hərbi qənimətlər də nümayiş etdiriləcək. Bütün hərbi qənimətlər paytaxt sakinlərinə nümayiş etdiriləcək bu paradda. Qeyd edim ki, bundan əvvəl Müdafiə Nazirliyi hərbiçilərin məşqləri barəsində də video material yayımlayıb və orada da hərbiçilər artıq parada hazırlaşır, texnikalar öz hazırlığını keçir. Və onu qeyd edim ki, elə olduğumuz Azadlıq meydanında hazırda son tamamlanma işləri görülür. Demək olur ki, işlərin 90%-i yerinə yetirilib. Cüzi işlər qalıb ki, bu da dekabrın 8-də tam yekunlaşdırılacaq və 8-dən sonra Azadlıq meydanı fəxri parada hazır olacaq. Belə kadrlardan da görürsünüz ki, son tamamlanma işlərini işçilər həyata keçirirlər. Aldığımız məlumata əsasən, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan son çıxışlarında dedi ki, dekabrın 8-də Azərbaycana səfərim gözlənilir. Çox güman Recep Tayyip Erdoğanın paradda iştirakı da gözlənilir. Belə, bu daha ətraflı məlumatı siz Realdan izləyə bilərsiniz. Odur ki, Realı izləyin, Realda qalın. Çünki Real dünyada və Azərbaycanda baş verən ən son xəbərləri sizə çatdırır.